Elşən Xəyalə ilə münasibətlərini dostluq adı altında gizlətməyə çalışdı. İki insan arasında olan münasibəti yalnız iki insan bilir. Yəni mən də Xəyalə ilə aramda olan münasibətə dost kimi baxırıq kimizə birbirimizə. Elşənin hisslərinə Xəyalə müsbət cavab verəcəkmi? Qrafda başqa sevgili kimi görsənə bilər, ciddi kimi görsənə bilər. Amma bəzən olduğu kimi görsən. Bütün onlar axşam saat 20-də Region TV-də.